Asaletim yeter. Asaletin fakir ruhunla karıştırılamaz. Az müzeye koyulası bitti sen. Ne evi kıskanak senin? Ha büyücü, bəli, mən o kadar da mühteşem ve tek görünüşe sahibim. Müzeye de koydurtula bilirim. Problem yok. O vaxtın kindirleri var idi. İçindən belə panda çıxırdı göyrəkdə. Belə qarnı belə qabağa. Belə göyrəkdə kindirlər var idi. Kopyalar oxşursa. Yadındadır. Yadında məni yenə söhbətə tutur. Bir dəqiqədə bunun şamanızı açılır. Qıyın uşaqlar. İçi eləmək olarsa eləyək. Eləməsiz de çıracağım ne eləyim. Bunu axırda atacaqlar. Görək də. Atmayansa da atmırlar. Bağlar özele girip bilərzik datında popülerde biriye doğru gedir. Heyifdir. Təbii ki heyifdir bu paltara. Heyifdi gözüm oldu. Giyinməzdün. Giyinməzdün. Bu bizi patalanın zırımda. Niye koymursan bu bizi? Ben onu tırdırmak istedim. Görürsen ben aldıttırın da ne olar ki? 1000 tane paltar var orada. Öyle hediye verelim. Yani çok da cezadan oynamışam. Şey diyetçilik götür apar verin. Ne olacak? Müdürüm. Niye arada mənimle vurursunuz? Vurun görüm kız bunun üstüne. Uşaqlar az qalıb çatırayım mənə yelloz.